İmişli sakinindən küllü miqdarda narkotik vasitə aşkar edilib. Keçirilən əməliyyat zamanı heroin, metamfetamin və qurudulmuş marihuana zərərsizləşdirilərək dövriyədən çıxarılıb. İmişli rayon polis şöbəsinin əməkdaşlarının 27 mart 2021-ci il tarixdə keçirmiş olduqları əməliyyat axtarış tədbirləri nəticəsində Hüseynli İbiş Adiloğlu tutularaq rayon polis şöbəsinə gətirilmiş və onun üzərində keçirilən axtarış zamanı onun əlində gəzdirdiyi selofan torbadan 760 gram çəkidə narkotik vasitə olan heroin, 980 gram çəkidə narkotik vasitə metamfetamin və 1565 gram çəkidə narkotik vasitə qurudulmuş marihuana kütləsi aşkar olunaraq götürülmüş və külli miqdarda narkotik vasitələr saxladığı gəzdirdiyinə görə Hüseynli İbiş Adiloğlu rayon polis şöbəsinin istintaq bölməsində aparılan cinayət işi üzrə Azərbaycan Respublikası Cinayət Məcəlləsinin 234.4.3-cü maddəsi ilə təqsirli bilinmiş və barəsində İmişli rayon məhkəməsinin qərarı ilə 4 ay müddətinə həbs qəti imkan tədbiri seçilmişdir. Narkotik vasitə alüdəçisi olduğuna görə daha öncə də məhkumluq həyatı yaşayan İmişli rayon sakini Hüseynli İbiş Adiloğlu rayonun Rəsullu kəndi ərazisində yerləşən qəbristanlıqda iri bağlamanı götürərkən polis əməkdaşları tərəfindən saxlanılıb. O, içərisində narkotik vasitələr olan bağlamanı hələ 2017-ci ildə məhkumluq vaxtı dustaqxanada dostluq etdiyi İran vətəndaşının zəngi və işarəti ilə tapdığını bildirib. Əməllərini etiraf edən İbiş Hüseynli bağlamadan ona düşəcək payı istifadə etmək məqsədi ilə götürdüyünü deyib. 20 radələri idi axşam, ayın 27-sində. Qəbrəstanlığa girdim, o götürüb çıxanda polis əməkdaşları yaxınlaşdı mənə. Dedi, bu nədir? Dedim, valla bükümdü əlimdə. Demək, polis şöbəsinə dəvət edirdim, gidəyim, gəldi şöbədə, polis şöbəsində stolun üstündə qoyduq, asanda gördüm ki, həqiqətən də bu narkotikdir. Nələr çıxdı üçün? Qara kakos triyəkə oxşayan bir şeydir, bir də şişidir, bir də ot, nəşədə. Siz onu asandan istifadə edirdiniz? Ben onu kakostan istifade edildim, verdim bir neçə ildi. O nöqteyi nəzərdən dedim, ola bilsin de, indi oradan payıma düşerim, götürerim, mən də istifadə edirəm. Tutduğum əməldən peşmanam, çünki mən onun dalıca gedməli dördüm. Faktla bağlı istintak davam etdirilir.